Bismillahirrahmanirrahim Bismillahirrahmanirrahim ve bih nestein Rabbis sir velatu asr sel alayni ya rabbel alamin Rabbish lehli sadri ve yesser li emri bahl alaqtah min lisani yafkahu kavli Allah'ın selamı olsun siz aziz değerli mühtərəm bizi izleyen dəyərli tamaşaçılarımıza Uca Rəbbimizdən diləyək bu etdiyimiz duaları, qıldığımız namazları, oxuduğumuz Qurani-Kərimnün ayə və surələri, qəlbimizin dərnliyində olan Rəbbimizə acaqdı söyləməyə ehtiyac yox. O, hacətlərimizi rəva eləsin. Və bu günümüz üçün, bu anımız üçün Rəbbimizə biz nə qədər çox sağol desək, nə qədər təşəkkür etsək azdır. Əziz tamaşaçılar, bilirsiniz ki, artıq bu gün 16-cı verilişdir ki, İlahi Rəhmat proqramında sizinlə bir aradayıq və söhbətlərimizi peyğəmbərimizin sallallahu alayhi və alih və salləmin Mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi xütbə əsasında davam edirik və bu gün də ilə siz əzizlərimə peyğəmbərimizin məs həmin xütbəsindən bir cümləsini, bir parçasını, hissəsini deyərək söhbətimizə davam edək. Uca Rəbbimizin qönümüzə minnət qoyaraq Bu çalamları sizə söyləməyimizə və siz əzizlərin də dinləməsinə görə, qulaq asmasına görə bir daha Rəbbimizə sonsuz həmdələr, sənə'lər olsun. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm üzünü insanlara tutaraq: "Yā ayyuhannās, ey, ey insanlar. Bu ay elə bir aydır ki, bu ayda mən ikrəmə fīhi yetīman" Əkraməllah yevmə yalqahu. Hər kəs bu ayda bir yetimə nəvaziş göstərər, ona ikram edə. Onun ehtiyaclarını qarşılaya və çətinliklərində mənəvi, maddi baxımdan onun yanında ola, uca Rəbbimiz də ona qarşılaşacağı gün, yəni məs, qiyamət günü ona hörmətlə, ikramla və o yaxşılığının daha artıqlaması ilə ona ikram edər deyə peyğəmbərimiz buyurur. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi yetimlik hissini, duyğusunu, psixoloji, mənəvi, maddi baxımdan sıxıntısını yalnız uşaqkən ata və anasını itirən insanlar bilmiş olarlar onlar hiss etmiş olarlar. Qurani Kərim məntiqi ilə Ucar Əbbimiz bildiyimiz kimi Vəh mələyi cənab Cəbrail vasitəsilə sonuncu peyğəmbərimizə və Qurani Kərimdən də bu günümüzə gəlib çıxan ayət-i şərifəni e, söyləyək. Au billahi minə şeytanir rəcim. Mübarək Zuhā surəsinin, Zuhā surəsinin 6, 7, 8, 9-cu ayələrində bu çalamları Rəhman və Rəhim olan Allahımız buyurur. Əlem yecitke yetimən fa'ava ya peyğəmbər sən yetim olaraq itməmişdinmi? Biz səni öz pənahımıza almadımı? Və səni o halda tapmadılar mı? Babacedekə vallən fəhada sən yolu azmışdın, itirmişdin. Biz sənə yol yönəltmədikmi? Və azdığın halda yola yönəldin. Babacedekə ailən fağna. Sən fəqir və yoxsul olduğun halda səni zəngin etmədinmi? Və yoxsulluqdan çıxararaq zənginliyə dəyişmədinmi Fə əmmə l-yatīma fəla taqhar Yətimə gəldiksədəsə yətim məsələsində onu əsla incitməyəcəksən onu əsla təhqir etməyəcəksən onu əsla küçüldərək qəlbinə toxunub qəlbini qırmayacaqsan deyə ayət-i şərifədə keçir. Bəli Yatim çövrəy olar, qəlbi sınaq olar. Diqqətsiz və ehtiramsızlıqdan əziyyət çəkərdiyə məhs baxsaq, peyğəmbərimiz də təbii ki, kiçik yaşlarında həm atasını, həm anasını itirdiyinə görə peyğəmbərimiz də sallavatullah da yetim olaraq böyümüş. Və Uza Rəbbimizin o yoxsulkən onu varlı etdiyinə və yetimə necə nəvaziş göstərmək ki, e, söyləmiş və buradan görünən və bilinən budur ki, insan əsla yetimə ziyan və zərər vuracaq nə ifadə, nə hərəkət etməməli. Sui istifadə ilə edərək onun malını, əmlakını, mülkünü mənimsəməlidir. Və Qurani-Kərimin digər bir ayəsində Mübarək Nisa surəsinin 10-cu ayəsində Rəhman və Rəhim olan Cəlal və Büs bütün cəmal sifətlərini özündə cəm etmiş Uca Rəbbimiz bu ayəni peyğəmbərimizə Vəhiy mələyi vasitəsilə buyurmuşdur. İnəlləzîne ya'kulûne amwâlel-yetâma zulmen. İnne mâ ya'kulûne fî butûnihim nâren veseyas'alûne sa'îrâ. Həqiqətən o kəslər ki, o insanlar ki, yetimin malını ona zülm edərək, onu incidərək, əziyyət edərək mənimsəmiş olsalar və yemin etsələr innə mə yəkulūna fī buṭūnihim nāran sanki həqiqətdə onlar öz qarınlarına bir od, alov daxil etmişlər. Od, alov yeyirlər və sayeslūna sa'īra tez bir vaxtda, tez bir zamanda həmin odun şövləsi onu yandırar. Təbii ki, cəhənnəm odunda yanmasına işarətdir. Ayət-i şərifədə yetimə zülm edərək, yetimin malını mənimsəmə, əldə etmək, yeyələnmək mənasından bu anlaşılır ki, ola bilər o az yaşlı olsun, öz ziyan və xeyirlərini bilməsin, anlayacaq yaşda o həddə olmasın deyə biri sahiblənərək Əslində onu düşündüyündən onun özünə və əmlakinə, malına zərər və ziyan gəlməsin deyə onu qorumaq üçün etmiş olsa, bu İslam dini baxımından və qayda-qanunlar baxımından zidd bir şey deyil. Bunu edə bilər. Amma onu əldə etmək yalnız onun malına yiyələnmək, sahib çıxmaq ünvanı ilə fikri ilə olmuş olsa, təbii ki, bu haramdır, icazəli deyil və günah etmiş olarlar. Və məs peyğəmbərimizin də bu ayin gəlişi ilə bağlı söylədiyi məsələdə "Və man akrama fihi yetiman akramahullah yawma yalqahu" Bu rəhmət, bərəkət, məğfirət mübarək Ramazan ayı elə bir aydır ki, uca Rəbbimiz burada insanları ictimai, psixoloji, əxlaqi məsələlərə kökləyir. Əgər bizim məhəlləmizdə, qonşumuzda, yaxınlarımızda yetim uşaqlar varsa, biz Övladlarımıza aldığından eliyə bilsək onlara dalaq. Əgər onlar bir yerdə, bir evdə, bir məhəllədə oynayırlarsa, onların yetimliyini onlara gərək bildirməyək. Biz öz övladlarımızı geyindirərək, yedizdirərək onlar ac və baxımsız qalarsa, Çaş mənim atam ol idi, Çaş anam ol idi və ya ata-anam olsaydı mən belə olmazdım deyə onları xəyali baxımdan və psixoloji baxımdan travma almağa və çöküntü yaranmasına əsla biz şərait yaratmamalıyıq. Nə gözəl olar. Əgər aldığımızdan onlara ala bilərsə nə gözəl. Əgər onu edə bilmiriksə, o maddi imkana sahib deyilsə o zaman Onların gözü qabağında hədiyyələri və aldıqlarımızı övladlarımıza təqdim etməyəyin. İnanın, o zaman insan onlara verdiyi hədiyyə nəticəsində üzlərində yaranan təbəssümü gördükdə dünyanı belə dərk eləyən üçün vermiş olsalar, onun təbəssümü ilə onu dəyişməz, onu əvəzləməz. Ona görə çalışaqın. Bu məsələlərdə bir-birimizə dəstək olaq. Bir-birimizə kömək əlimizi uzadaq və yaxşı insanlarla dostluq və qardaşlıq edək ki, o məsələlərdə, ictimai məsələlərdə biz yetim uşaqlara, kimsəsiz, yoxsul və atasız, anasız olan uşaqlara biz maddi mənəvi dəstəyimizi əsirgənməyirik. Məsələ 16-cı günün duasında belə çox möhtəşəm, çox qalbi oxşuyan və ruhun sözü həqiqi mənasında zövq alacaq bir dua, bir cümlə, bir ifadə keçir ki, Allahumma waffiqni fi hil muvafaqatil abrar və cennibni fihi murafaqatal asyar. وَاْعِنِي فِيْهِ بِرَحْمَتِكَ إِلَى دَارِ الْقَرَارِ بِإِلَاهِيَّتِكَ يَا إِلَٰهَ الْعَالَمِينَ. Ey mənim Allahım. Bu gün məni yaxşı insanlarla, xoş xasiyyətli, gözəl əxlaqlı insanlarla dostluq etməyə müvəffəq et. Allahım, bu gün məni pis insanlardan uzaq olmağa və sənin bəyənmədiyin insanlardan kənar durmağa yardımçı ol. Baxın, əgər insan Allahın dostları ilə dostluq edərsə, inanın, günü-gündən insan tərəqqiyə doğru, kamilliyə doğru irçaf edər. Və məs Allahın gözəl bəndələri ilə dostluq etməklə və Allahın sevmədiyi pis insanlardan uzaq olmaqla insan yetimə də və onun malına da, həm canına, həm malına da sahib çıxmış olar. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu rəhmət, bərəcat, məğfirət ayında yetimlərə sahib çıxmağı, onlara nəvaziş göstərməyi, onların Allah bizdən istədiyi çəkildə onlara Xidmət edib qulluğunda dayanmağı hər birimizə nəsib eləsin. Amin. Ya Rəbbəl aləmin. Və assalamu alaykum və rahmetullah və bərəkatu.